Deməli bugün Bakıya İlham Əliyev çatar çatmaz təcili. Bildinizdə İlham Əliyev gözünüz aydın olsun. Hamınıza göz aydınlığı verirəm. Ayın 12-sindən ölkəni tərk edən Mehriban Əliyeva və Leyla Əliyeva ölkəmizə artıq dünən yox sırağa gün samolyotdan düşüb qədəm qoyubdu. Deməli orada o şəkilləri paylaşdıq. Mehriban ölkədə yoxdur. Qaçıb gedib İlhamı saymır. Axı da bitərdi tez gəldi. Yəni biraz da tez gəldi. Deməli əziz həmvətənlərim, saat 18:00-da Bakıya gəldi İlham Əliyev. Yəni getmişdi də Sümsünməyə. Ancaq paylaşdılar, tikili-mikili göstərdilər ha. And olsun Allaha hamısı oteldir. İlham Əliyev tikintinin qırağında danışır ya arvadı Mehribanzadda belə. Gəzirlər ya o pox dığarayan cücə kimi gəzinirlər ha. And olsun Allaha deyirəm. Otellər idi bax, o dallı tikillər var idi. Otellər idi. Deməli, təcili İlham Əliyev Ramiz Mehdiyev ilə birgə toplantı keçirdi. Toplantıda vilayət Eyvazov, Xarici Kəşfiyyat İdarəsinin rəisi Ramiz Mehdiyevin oğlu General Polkovnik Orxan Sultanov, Məhərrəm Əliyev və Zeynal Nağdəliyev toplantıda iştirak ediblər. Bunun fikri Təhlükəsizlik Şurasının toplantısına bak. Zeynal Nağdəliyev, eşşək otaran. Məhərrəm Əliyev cümlədir bu. Deməli, hakimiyyət 30 sentyabr mitingi barədə qərar, sentyabr mitingi barədə keçiriləcək. Yəni orada İlham Əliyev, Ramiz Mehdiyev orada danışıblar. Təhlükəsizlik Şurasında yazısında. Biz bu mitingə icazə verməyə bilməzdik. Amerikadan təsir çox böyükdür. Biz buna icazə verməyə bilməzdik. Ancaq mitingdən sonra xalqda ayaqlanmalar olacaq. Mitingə çox adam gələcək. Mitingə təsir etmək olmayacaq. Mitingdə zorakılıq olmayacaq. Və bundan sonra xalqda çox ayaqlanma olacaq. Bunun qarşısını almaq üçün tədbirlər görülməlidir. Və 30 sentyabrda keçiriləcək mitingdən sonra miting tam təhlükəsiz olacaq, mitingə baskı etməyəcəklər. Amma mitingdən bir neçə gün sonra nə planlaşdırıblar? Bakıda hansısa partiyalar, deyək ki, bax, xüsusilə bax, burada deyirəm ha, o yas mərasiminə gedirlər, toy mərasiminə gedirlər. Zaten o şəhidlər varsa cəbhəçilər toy eləmir. Yas mərasiminə gedəndə, anım mərasiminə gedəndə diqqətli olun. Yəni elə bil ki, aksiyaya aidiyyatı yoxdur. Aksiya olacaq, gözəl şəkildə qutaracaq. Amma aparıcı cəbhəçiləri tutmaq üçün nəsə planlayıblar. Aparıcı. Mitingdən sonra, 3-5 gün, bir həftə sonra yeni böyük miting dalğası gələnə qədər aparıcı adamlar, Tofiq Yağqul ola bilər, deyək ki, Seymur Həzimi deyək, bir neçə aparıcı adamları həbs eləmək planı var. O planı zaten mən bilirəm hamısını. Burada demirəm. Mitingdən sonra deyəcəyəm. Mitingdən sonra deyəcəyəm. Deməli, amma bu ter... Deməli, İlham Əliyev burada qərar qəbul edilibdir. Mitingə dəyənmərik. Mitingə icazə verməyə bilməzdik. Amma mitingdən sonra nəsə planlamaq lazımdır. Xalq ayaqlanmasının qarşısını almaq üçün. Xalq çox həvəslənəcək. Bu gün bu barədə mitingdən sonra danışarıq. Yəni heç bir qorxulu bir şey yoxdur, amma mitingdən sonra deyəcəm ki, biraz ehtiyatlı olsunlar aparıcı adamlar.